Hörmətli izleyiciler, videoyu keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 2 may 2021-ci tarixdə biz Bərdə rayonunun Mirzalıbəyli kəndindəyik. Həmin bu kəndin şəhidləri var və şəhidlərindən biri də Yusifov Elməddin Mahiroğlu. Şəhid qardaşımız oktyabr ayının 30-u 2020-ci il tarixdə Murov Kəlbəzər istiqamətində gedər ağır döyüşlərin nəticəsində vətəni üçün, torpağı üçün canından keçərək şəhid oldu və şəhid qardaşımız şəhidlik zirvəsinə yüksəldi. Bugünkü gündə Allah rəhmət eləsin, məkanı cənnət olsun və biz şəhid qardaşımızın evindəyik, ailəsini, yaxınlarını ziyarət etməyə gəlmişik. Gördüyünüz kimi, əziz izləyicilərimiz, şəhid qardaşımızın özünə məxsus qol saatları, mobil telefonu, bugünkü gündə cəmi şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun. Şəhid ailələrinə Allahdan səbir diləyirəm. Hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edirsiniz. Mən Yusifov Mahir Cümküdoğlu. Şəhid Elməddin atasıyam. Mən oğlum Elməddinə fəxr edirəm. Torpağı üçün, vətən üçün şəhid oldu, canından keçdi. O şəhidlik zirvəsinə ucaldı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də şəfa versin. Amin. Vətənlərimizə də can sağlığı versin. Amin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Abdullayeva Nigar, şəhid Elməddin anasıyam. Oğlum vətən üçün, torpaq üçün canından keçdi.
Allah rahmet eylesin. Allah rahmet eylesin. Amin. Allah bütün şehitlerimizi rahmet eylesin, gazilerimize can sağlığı versin. Amin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Əsədzadə Pəri Mahir qızı, şəhid Yusuf Oğul Məddinin bacısıyam. Allah qardaşıma rəhmət eləsin. Qardaşımla fəxr edirəm. Amin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Elməddin nəmsiyam. Qardaşım balasıyla fəxr edirəm. Torpaqlarımız üçün şəhid oldu. Allah rəhmət eləsin. Bütün şəhidlərə Allah rəhmət eləsin. Amin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Mən Yusufov Məhəbbət, müharibə iştirakçısı, şəhid Elmədinin qardaşı. Allah qardaşıma rəhmət eləsin. Amin. Vətən üçün, torpaq üçün canından keçdi, şəhid oldu. Məkanı cənnət olsun. Amin. Amin. Buyurun, özünüzü təqdim edərdiniz. Abdülev Muharib, şəhid Elmədinin dağışıya. Allah başınızı rəhmət eləsin. Amin. Biz olayım. Cəmi şəhid qardaşlarımıza Allah tənəmmət edir. Allah tənəmmət şəhid qardaşlarımıza rəhmət eləsin. Amin. Qazı can sağlığı versin. Sağ olun, minnətdaram. Əziz izləyicilərimiz, bir şeyə nəzərə çatdıraq ki, şəhid Elmətin qardaşımız sentyabrın 21-i 2020-ci tarixdə Bərdə rayonunun hərbi komissarlığı tərəfindən çağırışçı idi. Və şəhid qardaşımız gözünü qırpmadan vətən üçün, torpağı üçün canından keçdi, döyüşə qatıldı. Və bir daha bildirmək istəyirəm ki, oktyabrın ayının 30-u Murov Kəlbəzər istiqamətində gedən ağır döyüşlərin nəticəsində Elmətin qardaşımız şəhid oldu və şəhidlik zirvəsində yüksəldi. Bugünkü gündə cəmi şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. İmam Hüseynin, Əbülfəzin qulluğunda dursun. Şəhid ailələrinə Allahdan səbir diləyirəm. Qazi qardaşlarımıza Allahdan şəfa diləyirəm. Və Azərbaycan Silahlı Qüvvələrində xidmət edən əsgər qardaşlarımızı, zabit qardaşlarımızı qorusun. Və çox sağ olsun ki, Cənab Prezidentimiz, Ali Başkomandamız İlham Əliyev cənabları başa olmaqla 30 illik vətən sevgisində son qoyuldu. Şəhidlərimizə, qazilərimizə borçluyuq ki, torpaqlarımızı işğaldan azad elədik. Əziz ləzilərimiz, sizinlə biz olaraq, Vahid Dövlət TV kanalının region üzrə, xüsusi müxbiri Eyşən Quliyev, çox sağ olun.